Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi tərəfindən Cəlilabad rayonunun Gülməmmədli kənd orta məktəbində internetdə olan imkanlar və təhlükələr adlı seminar keçirilib. Seminar 3 mövzudan ibarət olub. Seminarda ilk növbədə məktəblilərə rabitə və internet haqqında ümumi məlumat verilib. İnternetin imkanları və təhlükələri barədə danışılıb. Bildirilib ki, bu layihədə kənd yerlərində yaşayan məktəblilərin internetdən səmərəli istifadəsinin təmin edilməsi, kiber təhlükəsizlik texnologiyaları sayəsində praktiki və nəzəri biliklərin artırılması üçün nəzərdə tutulub. Tədbirin sonunda seminar iştirakçılarının qeyd olunan mövzular üzrə suallarına cavab verilib. Bəzi hallarda nəzarətsiz internetə daxil olmuş uşaq zərərli və təhlükəli kontentlərlə üzləşir. Milli Rabitə Operatoru Aztelekom tərəfindən keçirilən belə maarifləndirici seminarlarda uşaqlarda bu cür təhlükələrdən necə qorunmaları izah olunur. Qeyd edim ki, 2017-ci ildən artıq keçirilən bu cür tədbirlər digər regionlarda da davam etdiriləcək.